Real TV Füzulinin Mirzə Camallı kəndindən xəbər verir. Məndən arxada gördüyünüz su anbarı aşağı köndələnən su anbarıdır və Prezident İlham Əliyev iyun ayının 14-də Füzulidə səfərdə olarkən elə burada da aparılan işlərə tanış olub. Qeyd edim ki, anbarın ümumi su tutumu 9,5 milyon kubmetrdir və anbar 6200 hektar ərazinin suvarılmasına tam xidmət göstərə bilir. Bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. 1982-ci ildə istismara verilən su anbarı 1993-cü ildə Füzulinin işğal olunandan sonra Azərbaycan tərəfinin artıq istismarı buradan qeyri-mümkün olub və artıq Azərbaycan qələbə çalandan sonra ambardan istifadədə tam şərait yaradılıb. Hazırda mənim yanımda Füzuli Suvarma Sistemləri İdarəsinin baş mühəndisi Atakişi Babayev var. Atakişi müəllim, bir daha xoş gördük. İstərdim ki, tamaşaçıların diqqətinə ambar haqqında daha geniş informasiyanı çatdırasınız. Üzərində dayandığımız aşağı Köndələnçay su ambarı Köndələnçayının üzərində 1951-ci ildə istifadəyə verilmiş Köndələnçay 1, 1962-ci ildə istifadəyə verilmiş Köndələnçay 2 və nəhayət üzərində dayandığımız 1982-ci ildə istismara verilmiş aşağı Köndələnçay 3 ədəd su anbarlarından biridir və ən böyüdür, bildirmək istəyirəm. Köndələnçay 1 su anbarının ümumi tutumu 2,1 milyon kub su metri su tutumu. Köndələnçay 2 su anbarının 3,9 milyon kub metrdir su tutumu və nəhayət aşağı Köndələnçay su anbarının ümumi tutumu 9,5 milyon təşkil edir. Qidalandırma mənbəyi Köndələnçaydır hər üç su anbarının, lakin aşağı Köndələnçay su anbarına əlavə qidalandırıcı mənbə olaraq Köndələnçayına paralel olan Füzuli rayonu arasından keçən Quru çayın üzərində də su buraxma qabiliyyəti 20 kub metr saniyə olan su qovşağı da fəaliyyətdədir, istismardadır. Bu əlavə qidalandırıcı mənbə kimi fəaliyyət göstərir. Bildirmək istəyirəm ki, təmir bərpa işlərinin aparılması üçün bizə əsas maniyə olan minalardan təmizlənmə işləri artıq başa çatdırılmışdır. Qiymətləndirmə işləri artıq başa çatdırılmışdır ərazidə. Cari ilin sonuna kimi təmir bərpa işləri aparılaraq istismara yararlı hala gətirilməsi nəzərdə tutulmuşdur. Təşəkkür edirik. Çox sağ olun ətraflı məlumata görə. Qeyd edim ki, müsahibim Füzuli Suvarma Sistemləri İdarəsinin baş mühəndisi Atakişi Babayev idi. Biz onunla aşağı Köndələnçay su anbarının hazırki vəziyyəti barədə ətraflı müzakirə apardıq və bir daha xatırladım ki, biz Füzulinin Mirzə Camallı kəndində idik və prezidentin izi ilə səfərimizi davam etdiririk. Mənim hələlik çatdıracaqlarım bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.